Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə paxlava xəmiri hazırlayırıq. Bunun üçün bizə un, yağ, bir yumurtanın sarısı, bir azacıq şəkər tozu, yarım çay qaşığı, yarım çay qaşığı quru maya, bir çimdik duz və süd lazımdır, ilıq süd. Birinci mayanı isladırıq, yarım çay qaşığı mayaya, məndə qəhvə qaşığı idi, ona görə tam gördünüz, yarım çay qaşığı və ya bir çay qaşığı şəkər tozu əlavə edib, üstünə ilıq südümüzü əlavə edirik. Daha sonra 3 xörək qaşığı unu əlavə edirik. Ölçülər videonun altında yazılacaq və un 2 yerdə yazılıb, ona görə səhv eləməyin. Onların hər ikisindən istifadə edirik. Həm bura acıtmaq üçün 3 xörək qaşığı, həm də ki, ümumi çəkidə olan yəni xəmir üçün istifadə etdiyimiz un. Duzu, yumurtanın sarısını, biraz islanmış mayanı, mayanı 5 dəqiqə hardasa saxlayırıq, çox saxlamaq lazım deyil. O yumuşalır, boşaldırıq unun üstünə və yağı da bir azacıq istilədin və qəşəcə qarışdırırıq. Ürək istəyən vanil qata bilər, istəməyən qatmaz. Qaşıqla qarışdırdıqdan sonra qəşək-qəşək yoğurursunuz. Sonra keçirdirsiniz masanın üstünə. Masanın üstündə də 1-2-3 dəqiqə yoğurun. Onda xəmiriniz daha yaxşı mayalanacaq və daha yaxşı açılacaq yayanda. İndi yoğurduq, qutardıq. Qabımızın içinə alırıq. Bax, gördüyünüz kimi belə bir xəmir alınır. Yumurtanın rəngindən saralır. Və ya istəsə sarı kök və ya zəfəran da əlavə eləyə bilərsiniz. Bir qaba alın, üstünü ya çelofan paketlə, ya streçlə bağlayın, qoyun qalsın. Yarım saat 45 dəqiqə mayalansın. Xəmirimiz belə bir görüntü alacaq və sizə verdiyim ölçülər 30 cm diametrində tavada çox gözəl paxlava hazırlamaq olur, həm hündürlüyü. Həm də ki, çəkisi ona uyğundur, yəni 30 cm diametrdə. Əgər tavalarınız kvadratdırsa, bir azacıq ölçüləri artırmalısınız. Hələlik bu qədər. Sağ olun, sağlıqla qalın, videonu paylaşın. Başqaları da bu reseptdən istifadə eləsin. Həqiqətən də dəyərli reseptdir. Sağ olun, sağlıqla qalın, görüşənə qədər.